Salam. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar Rayon Mərkəzləşmiş Kitabxana Sisteminin 7 sali filialı Apod Kənd Kitabxana Müdürü Ələsgərova Ruhəngiz. Bu gün biz onlayn vasitəsilə xalq şairi Süleyman Rüstəmin anadan olmasının 115 illik yubileyi ilə əlaqədar şeirdən qiymətli sərvət olmasın adlı xatirə gecəsini keçiririk. Süleyman Rüstəm. Süleyman Ələbbasoğlu Rüstəmzadə doğulub 12 Mart 1906-cı Bakı şəhərində. Azərbaycan xalq şairi, sosialist əmək qəhrəmanı, Azərbaycan incəsənət xadimi, dövlət mükafatı laureatı. Dəmirçi ailəsində doğulmuşdur. Nəriman Nərmanov adına sənaye texnikumunda 1922-24-cü illərdə Bakı Daral müəllimində 1924-25-ci illərdə oxumuş, 1925-ci ildə Azərbaycan Dövlət Universitetinin Şərq Fakültəsinin daxil olmuşdur. 1929-cu ildən təhsilini 1-ci Moskva Dövlət Universitetinin Ədəbiyyat Fakültəsində davam etdirmişdir. Gənc İççi, Komsomol, Gənc Bolşevik, Maarif və Mədəniyyət və s. qəzet və jurnallarında əməkdaşlıq etmiş. Məşədi Əzbəyov adına Azərbaycan Dövlət Dram Teatrının direktoru 1937-38-ci illər, Ədəbiyyat və İncəsənət qəzetinin redaktoru 1955-56-cı illərdə olmuşdur. Ədəbi fəaliyyətə hələ sənaye texnikumunda oxuduğu zaman başlamış, Çimnaz xanım yuxudadır 1922-ci ildə adlı bir pərdəli komediya yazmışdır. Unudulmuş gənc adlı ilk mətbu şeiri 1923-cü ildə Maarif və Mədəniyyət jurnalında dərc olmuşdur. Həmin vaxtdan dövrün mürəkkəb ədəbi istiqamətində həyatı fəal iştirak etmiş Gənc Qızıl Qələmlər İttifaqının 1925-ci il təşkilatçılarından olmuşdur. 1928-29-cu ildə Azərbaycan Proletar Yazıçıları Cəmiyyətinin məsul katibi işləmişdir. Ələmdən Nəşir adlı şeir kitabı 1927-ci ildə nəşir olunmuşdur. Süleyman Rüstəmin gün o gün olsun ki, ana və paştalyon, Qafqaz ordusu, qəhrəmanın vəsiyyəti, mən istərəm 1942-ci il, Koroğlu 1943-cü ildə şeirlər, İldırım 1942-ci il, Qafurun qəlbi 1959-cu il, Əzizlərdən əzizlərə 1965-ci il poemalarını yazmışdır. Müharibə dövrü yaradıcılığında Cənubi Azərbaycan xalqının həyat və mübarizəsinə həsr olmuş əsərlər xüsusi yer tutur. Əsərləri, esseri, haqları dilənə, habilə bir sıra xarici dillərə tərcümə olunmuşdur. 3 dəfə Lenin ordeni, 2 başqa orden və medallarla təltif olunmuşdur. Süleyman Rüstəm 1989-cu ildə Bakıda vəfat etmişdir.